Salam şagirdler. Bugün statikanın esaslarından test izah edeceğim. İlk önce qeyd edeyim ki, statika cisimlerin tarazlıq şərtini öyrənən mexanika bölməsidir. Ve buradaki testlerden de yine testlerin hamısını yok, sadece bazılarına bakacağım. İlk önce sayfa 110'da 3. testə bakarız. Burada F1 qüvvəsinin O nöqtəsinə nəzərən qolun soruşur. Qüvvənin qolu qüvvənin təsir xəttinə dayaq nöqtəsindən təsir xəttinə endirilən perpendikulyarın uzunluğudur. F1 qüvvəsinin təsir xəttinin uzantısını çəksək, S nöqtəsinə düşür. Dayaq nöqtəsi isə, yəni fırlanma mərkəzi O'dur. Və F1 qüvvəsinin qolu SO, yəni A bəndidir. Əgər F2 qüvvəsinin qolunu soruşsaydı, burada da perpendikulyarı endiririk, D nöqtəsindən keçir uzantısı və F2 qüvvəsinin qolu OD-yə bərabər idi. İndi isə test 7-yə baxırıq. Qolun uzunluğunu verib 40 sm, yəni 0,4 metr və qüvvə də 500 Newton olarsa momenti soruşur. M bərabərdir, yəni qüvvə momenti F vurulsun D-dir. 0,4-ü vururuq 500-ə. Bu da verir 200 Newton vurulsun metr. Yəni C bəndidir. Test 9'da isə modulca bərabər olan qüvvələrdən hansının O nöqtəsinə nəzərən momentinin modulu ən kiçikdir? Mən dərsin izahında demişdim ki, fırlanma mərkəzindən keçən qüvvənin momenti sıfıra bərabərdir. Yəni o fırlanma hərəkəti verə bilməz. Ona görə də M1 bərabərdir sıfırdır. Çünki F1 qüvvəsi fırlanma mərkəzindən keçir. Yox, əgər hansının ən böyük olduğunu soruşsa, perpendikulyar olan, yəni ən böyük olan F2-dir. Burada müqayisə üçün M2 ən böyük. Bir də qeyd edirəm, fırlanma mərkəzindən keçən qüvvə deməli moment yarada bilmir. Yani dayaq nöqtəsindən keçən qüvvə moment yarada bilmir. Ona görə də momenti sıfıra bərabər olur. Bir də test 25-ə baxırıq. Test 25, yəni səhifə 111-də. Burada isə qüvvənin qolun soruşur. Yəni F qüvvəsinin qolu yenə qola aid olana baxırıq. Qolun tərifini bir də deyirəm ki, dayaq nöqtəsindən qüvvənin təsir xəttinə endirilən perpendikulyarın uzunluğudur. Yəni ən qısa məsafədir. Burada da perpendikulyar göründüyü kimi S nöqtəsinə düşür. Yəni F qüvvəsinin qolu OS-yə bərabərdir. S bəndidir. İndi isə test 26-ya baxırıq səhifə 111-də. Burada deyir ki, 2 kiloqram kütləli yükü bir cins milin hansı nöqtəsində asdıqda sistem tarazlıqda qalır? Öncə burada olan yüklərə baxırıq. Deməli 4 kiloqram asılıb 1, 2, 3, 4, 5-də. Ona görə yazırıq buradan 5 vuraq 4 bərabərdir 20. 20 bu tərəfə çəkir. Burada isə 7 2-dən asılıb 1, 2 aşağı doğru çəkir. 2 dəfə 7-dim 14. Deməli sol tərəfdə aşağı çəkən 14 Newtondur, sağ tərəfdə aşağı çəkən isə 20 Newtondur. Tarazlıqda qalmaq üçün sol tərəfə 6 əlavə olunmalıdır. Yəni 20-dən çıxırıq 14-ün bərabərdir 6. Kütləni də 2 kiloqram verib 6-nı bölürük 2-yə bərabərdir 3. Deməli 3 dama saymalıyıq dayaq nöqtəsindən. 1, 2 və 3. Üçüncü dama gəlir düşür N nöqtəsindən. Bu da deməli B bəndidir. Sonra test 27-yə baxırıq. Test 27-də deyir ki, kütləsi 200 kiloqram olan silindr formalı bir cins tiri üfüqi vəziyyətdədir. Mən burada silindr formalı bir cins tiri bu qara xəttlə işarələmişəm. Onu bir ucundan qaldırıb şaquli vəziyyətə qoymaq üçün minimal tətbiq olunan qüvvəni hesablayın. Öncə ağırlıq mərkəzindən danışaq. Ağırlıq qüvvəsinin tətbiq olunduğu nöqtəyə ağırlıq mərkəzi deyilir. Ağırlıq mərkəzi bu silindirin ortasına düşür. Əgər biz bunun uzunluğun ümumi L götürsək, buradan görürük ki, o dayaq nöqtəsinə görə F qüvvəsinin qolu L-dir, amma ağırlıq qüvvəsinin qolu L bölünsün 2-dir. Momentlər qaydasına görə F1, L1 bərabərdir, F2, L2-dir. Yəni F1-i F qüvvəsi götürürəm, F vurulsun L bərabərdir. F ağırlıq vuraq L bölə 2-yə. Buradan L-ləri ixtisara aparıram və F bərabərdir. F ağırlıq bölünsün 2.
Ağırlık qüvvəsini tapanda MJ ilə tapıram 210-a vuranda 2000. 2000-i də 2-yə böləndə 1000 Newton. Ümumiyyətcə, momentlər qaydasına görə qol əgər uzanırsa, qol böyüdükdə qüvvə kiçilir. Çünki qüvvə ilə qol bir-biri ilə tərs mütənasibdir. Bir də test 28-ə baxırıq. Test 28-də də yenə səhifə 111-dədir. Birinci çubuğu tarazıqda saxlayan F qüvvəsi 20 Newtondur. Çubuğun kütləsini hesablayın. Və burada öncə çubuğun ağırlıq mərkəzini tapırıq. Çubuğun ağırlıq mərkəzini tapmaq üçün ümumi uzunluq 3-dür. 3-ü 2-yə bölürəm 1,5 metr. Və 1,5 metr təxminən gəlir düşür bura. F ağırlıq. Və buradan ağırlıq qüvvəsinin qolu 0,5 metrdir. Onda yenə momentlər qaydasına görə yazsam 0,5 vuraq F ağırlıq bərabərdir. F vurulsun 1. Buradan da F ağırlığı tapsam F bölünsün 0,5 yəni 2F bu da verir 40 Newton. Ağırlıq qüvvəsi 40 Newtondursa bizdən kütləni istəyirdi. M bərabərdir F bölünsün J-dir, yəni F ağırlıq bölək J-dir. 40-ı da bölürük ona 4 kilogram. Bunun da cavabı A bəndidir. Yenə qeyd edirəm ki, ağırlıq mərkəzi ağırlıq qüvvəsinin tətbiq olunduğu nöqtədir və ortasını götürük. Bir də fikir verdinizsə, mən qolu hesablayanda dayaq nöqtəsinə görə hesabladım. Bir də test 30-a baxırıq, səhifə 112-də. Burada da deyir ki, bir-biri ilə ip vasitəsilə bağlanmış iki cisim müəyyən F qüvvəsinin təsiri ilə yuxarı hərəkət etdirilib. Birinci cismin kütləsi, burada qeyd eləmişəm, deməli 15 kilogram. İkinci cismin kütləsi isə 30 kilogramdır. İpin gərilmə qüvvəsi 350 Newtondur. Buradan F qüvvəsini hesablayır. Burada F gərilməyə baxırıq. Gərilməni yaradan M2-dir. Normalda M2 30 kilogramdır. 30-u ona vuranda 300 etməlidir. 350 edib. Ona görə yazıram T gərilmə bərabərdir. M2 J üstə gəla bərabərdir. 350-yə. Buradan J üstə gəl A-nı tapıram. 350 bölünsün 30. Sıfırları ixtisar aparıram. Bu şəkildə qalsın. İndi F qüvvəsini tapsaq. F bərabərdir. Hər ikisi olduğuna görə M1 üstə gəl M2 vurulsun J üstə gəl A. Bu da bərabərdir. M1 üstə gəl M2, 30-un üstə 15 gəlirəm, 45. 45 vurulsun, 3-də 35. 45-i 3-ə bölürəm, 15 verir. 15-i də 35-ə vuranda, deməli, verir 525 Newton. Yəni, C bəndi. Yenə qeyd edirəm ki, burada gərilməni M2 yaratdığına görə, T gərilməni bu düsturuna yazdım. M2 vuraq J üstə gəl A. Ona görə J üstə gəl A yazdım ki, normalda 30 kilogram 300-ü olmalıdır gərilməsi, amma 350-dirsə, deməli, təcillə yuxarı qaldırılır. Yəni, J üstə gəl A ilə hesablanır. İndi isə test, deməli, 34-ə baxırıq. Səhifə 122-də, üzr istəyirəm, 112-də. Bu sualda an dayağı üzərində olan birinci çubuq F qüvvəsinin təsiri altında tarazıqdadır. Bu qüvvənin çubuğa təsir edən ağırlıq qüvvəsinə nisbətin tapın. Öncə biz bunun ağırlıq mərkəzini tapırıq. Baxırıq bölgələrin sayına ki, 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 bölgüdür. Yəni ortası 4-ə düşür. Ağırlıq qüvvəsi buradadır. Onda ağırlıq qüvvəsinin qolu 1-dir. F qüvvəsinin qolu isə 3-dür. Onda mən yazıram ki, F vurulsun 3 bərabərdir. F ağırlıq vurulsun 1. Və yaxud da F bərabərdir. F ağırlıq bölünsün 3-dür. Gətirib nisbətdə yerinə yazsam, F-in yerinə yazıram F ağırlıq bölünsün 3, bölünsün F ağırlıq. Bu da bərabərdir 3-də 1. Yəni, ağırlıq qüvvəsindən 3 dəfə kiçik oldu. C bəndi. Yenə fikir verdinizsə, ağırlıq mərkəzinin tam ortasını götürdüm və qolu bu dayağa görə hesabladım.
İndi isə test 36'ya baxırıq. Test 36'da deyir ki, D dayağı üzərində olan AB linci qüvvədə 2 dəfə qazanc verir. Bir də onu qeyd edim ki, lincin qazancı böyük qolun kiçik qol olan nisbətidir. Yəni, bura bir O yazsam, OB bölək OA bərabərdir 2-dir. Buradan OB-ni tapsaq, OB bərabərdir, bura 1 metrdir, 2 metr. Bizdən obşi lincin uzunluğunu istəyir. Bu ikisinin cəmidir. Yəni, AB-ni tapanda OB ilə OA-nı toplayıram, 2-nin də üstə 1 gələndə bərabərdir 3. Yenə deyirəm, lincin qazancı qollar nisbəti dəfə və yaxud da qüvvələr nisbəti dəfə olur. İndi isə test 38-ə baxırıq, yenə səhifə 112-də. Çəkisiz linç tarazıqda olduğu məlumdursa, F qüvvəsi nə qədər, deməli, nə qədərdir? Buradan öncə, burada 2 kilogram yük asılı və 2 kilogramın dayaq nöqtəsinə görə qoluna baxsam, 3-dür. F qüvvəsinin qolu isə buradan bura qədər obşi 6-dır. Onda momentlər qaydasına görə bir də 2 kilogram MJ-yə görə 20 newton deməkdir. Yəni, bura 20 newton da qeyd edə bilərəm. Onda yazıram ki, 20 vurulsun 3 momentlər qaydasına görə bərabərdir, F vurulsun 6. Buradan F-i tapsaq, F bərabərdir, 23-ə vuranda 60, 60-ı da 6-ya böləndə 10 newton. Həm də buradan görürük ki, elə bu linç deməli 3 dəfə, daha doğrusu 2 dəfə qazanc verir. Yəni 20 newton açmışıq, amma 10 newtondan qaldırmaq olur. İndi isə test 41-ə baxırıq, səhifə 113-də. Deyir ki, qüvvənin o nöqtəsində nəzərə momenti hansı ifadə ilə təyin edilir? Bunu təyin etmək üçün bilirik ki, moment M bərabərdir, F vurulsun D-dir. Öncə qüvvənin qolunu təyin etməliyik. Qolu təyin etmək üçün bu qüvvənin uzantısını çəkirəm və buradan perpendikulyar indirirəm, D buradır. Alfa bucağının deməli, sinusu, yəni sinus alfa bərabərdir, D bölünsün L-dir. Qarşıdakı katet bölünsün hipotenuz. Buradan D-ni tapsam, L sinus alfa. Və gətirib bunu burada yerinə yazanda, son olaraq mən düsturu alıram ki, M bərabərdir, F, L, sinus alfa. Bir də qeyd edirəm ki, L sinus alfanı D-nin əvəzinə yazmışam. İndi isə test, deməli, 42-yə baxırıq. Daha doğrusu 43-ə, səhifə 113-də. Burada verir ki, tərpənməz O nöqtəsindən keçən ox ətrafında fırlana bilən linçdə F1 bərabərdir F2 qüvvələri tətbiq olmuşdur. Bu zaman linç necə hərəkət edir? Biz burada qüvvələrin qoluna baxırıq. F2 qüvvəsinin qolu 2-dir. Yəni, M2 bərabərdir 2F-dir. Qüvvələri bərabər götürürəm. F1 qüvvəsinin qolu isə burada 3-dür. Yəni, dayağa görə baxsaq 3 tamam var. Ona görə M3 bərabərdir, daha doğrusu M2 bərabərdir, 3F-dir. Bu F-ləri bərabər götürəndə. Və moment harada böyükdürsə, həmin istiqamətdə linç başlayacaq fırlanmağa. Ona görə də linç saat əqrəbi istiqamətində, hərəkət istiqamətində, saat əqrəbi hərəkət istiqamətində dönməyə başlayacaq. Yəni başlayacaq belə dönməyə. A bəndi. Üzr istəyirəm, 42-ci A ilə qarışdırdım. Saat əqrəbi istiqamətində dönməyə başlayacaq. Yəni, Y bəndi. İndi isə test 49-a baxırıq. Səhifə, deməli, 113-də. Burada deyir ki, qüvvənin... Üzr istəyirəm, uşaqlar. Burada qüvvənin qolun, modulun 20%, qolunsa 2 dəfə artırıqda qüvvə momenti necə dəyişər? Öncə momentin düsturunu yazıram. M bərabərdir, F vurulsun, D-dir. Qüvvəni 20% artırmaq, deməli, F 2 bərabərdir, 20% artdısa 1,2 F-dir. Qolu isə 2 dəfə artırmaq, yəni D2 bərabərdir, 2 D-dir. Onda mən M2-ni yazsam, M2 bərabərdir, F2 vurulsun, D2. Bu da bərabərdir, 1,2 F vurulsun, 2 D. 2,4 F D. F vurulsun, D. Buradan da görürük ki, qüvvə momenti 2,4 dəfə artdı. Yəni, A bəndir. İndi isə test 51-ə baxırıq. Deməli, səhifə 113-də. Burada deyir ki, 12 kilogram kütləli yük hansı nöqtədə asmaq lazımdır ki, çubuq tarazlıqda qalsın. Yenə bayaqdakı testlər kimi, burada 16 kilogram asılıb. 16 kilogramın qolunu sayırıq 1, 2 və 3.
Onda momentlər qaydasına görə 3 vurulsun 16, bərabərdir x vurulsun, yəni məsafəni bilmirik, 12. Buradan x-i tapsam, 3-ü 16-ya vuranda 48 eləyir, 48-i 12-yə böləndə verir 4. İndi 4 sayıram, 1, 2, 3, bu da 4. Bu nöqtəyə düşür. Yəni, mən əgər 12 kilogramı buradan assam, linç tarazıqda qalar. Həqiqətən də 12 vurulsun 4, bərabərdir 16 vuraq 3-ə. 4 də düşür C nöqtəsinə, bu da A bəndidir. Sonra test 52-yə baxırıq. Bu bölmənin bəlkə ən maraqlı testlərindən biridir. Uşaq oyuncağı bir-birinə toxunan iki eyni sıxlıqlı kürədən ibarətdir. Bu kürələrdən birinin radiusu R, yəni 3 cm-dir. Mən bunu 3 götürmüşəm. Digəri isə, bunu üzüşdürəm, başqa sualla qarışdırmışam, ona görə 3 yer yazmışam. Bura isə 6 cm-dir. Yəni birinin radiusu 3-dür, biri isə 6 cm-dir. Sistemin, deməli, ağırlıq mərkəzi böyük kürənin mərkəzindən hansı məsafədə yerləşər? Mən burada nəzəri olaraq bir ağırlıq mərkəzində götürmüşəm o nöqtəsi. Bunlardan biri 6, digəri 3 olduğuna görə opsi məsafə olur 9. Əgər mən bu məsafəni, yəni bu O-dan böyük kürənin mərkəzinə qədər olanı X götürsəm, bu digəri olacaq, yəni bu məsafə olacaq 9 çıxılsın X. Digər tərəfdən burada həcmin düsturunu yazmışam. Yəni həcm radiusdan kubik asılıdır. Onda radiusu 6 olanın əvəzinə 6-nın kubu, yəni 216 yazıram. 3-də 4 pi r kubu falan bunların, yəni 3-də 4 pi r ikisində də eyni olduğuna görə nəzərə almıram. Radiusu 3 olanın əvəzinə isə 3-ün kubu, yəni 27 yazıram. Onda momentlər qaydasına görə 27 vurulsun, 9 çıxaq x, bərabərdir 216 vurulsun x. Buradan vuranda 243 çıxılsın 27x bərabərdir 216x və buradan alıram ki 243x bərabərdir 243, x bərabərdir 1 cm. Bir də qeyd edirəm, kütlə m bərabərdir rho v-dir. V-nin də düsturu 3-də 4 pi r kubu olduğuna görə, zaten hər ikisində 3-də 4 pi və rho olduğuna görə bunları ixtisara aparmışam. Sadəcə radiusların kubunu götürmüşəm burada. Yəni, bu böyük kürənin kütləsin 216 ilə mütənasib götürmüşəm, kiçik kürənin kütləsin isə 27 ilə. Və bir də ikisi arasında məsafə 9 olduğuna görə, yəni 3 üstəgəl 6 olduğuna görə, birin x, digərin isə 9 çıxılsın x şəkilində götürmüşəm. İndi isə səhifə 114-də 53-cü testə baxırıq. Burada da kütləsi 16 kilogram olan bir cins tir ad ayağı üzərində üfüqi vəziyyətdə tarazlıqdadır. Tiri tarazlıqda saxlayan yayın sərtliyi verilib və yayın uzanması hesablanmalı istəyir. Öncə biz burada tirin ağırlıq mərkəzini tapmalıyıq. 6 bölgüdür və ağırlıq mərkəzi 3-ə düşür. Deməli, 16 kilogram 160 newton deməkdir. Burada isə yayda elastiklik qüvvəsi yaranır. Buradan görürük ki, ağırlıq qüvvəsinin qolu 1-dir, elastiklik qüvvəsinin isə qolu 2-dir. Onda momentlər qaydasına görə yazırıq ki, F ağırlıq vurulsun 1 bərabərdir, F elastiklik vurulsun 2. Və buradan alınır ki, bir dəqiqə uşaqlar. Buradan alınır ki, yəni ağırlığın əvəzinə yazıram 160, deməli, ağırlığın əvəzinə yazıram 160, 160 bərabərdir. F elastikliyin əvəzinə yazıram kx vurulsun 2. Və buradan kx bərabərdir, 160-ı 2-yə böləndə 80. Bizdən də x istəyir, x bərabərdir 80 bölünsün k, yəni, deməli, 80 bölünsün 2 kilonewton 2000. Bunu da ixtisar aparsam, bu eləyir 4%, yəni 4 metr. Ya da 4 santimetr. Bu da verir Y bəndi. Yenə qeyd edirəm, bu momentlər qaydasına görə həll olundu. Elastiklik qüvvəsinin qolu 2 idi, ona görə KX-i ya da elastikliyi 2-yə vurmuşam. Ağırlıq qüvvəsinin isə qolu 1 idi. Bir də test 55-ə baxırıq, səhifə 114-də.
Burada deyir, bir cins çubuq iplərdən asılmışdır, iplərin gərilmə qüvvələri müqayisə edin. Öncə bir cins çubuğun ağırlıq mərkəzini tapıram. Ağırlıq mərkəzi, yəni F ağırlıq tam ortasına tətbiq olunur. Bu nöqtəyə görə T1-in qolu 1-dir, T2-nin isə qolu 2-dir. Onda momentlər qaydasına görə T1 vurulsun 1 bərabərdir, T2 vurulsun 2-yə və buradan alıram ki, T1 bölünsün T2 bərabərdir 2. Yəni T1 T2-dən 2 dəfə böyükdür. Y bəndi. Yenə deyirəm, burada özümüz tirin tam mərkəzin ağırlıq mərkəzi kimi götürürük. Çubuğun daha doğrusu. İndi isə test deməli 56-ya baxırıq. Burada deyir ki, səhifə 114-də yüklər asılmış çəkisini nəzərə alınmayan çubuq tarazlıqdadır. İpin gərilmə qüvvəsinin modulunu hesablayın. Öncə burada tarazlıq şərtinə görə baxırıq ki, bu 10 Newton'un qolu 3-dür. Buradakı X-in isə qolu 1-dir. Onda yazıram ki, 10 vurulsun 3, bərabərdir X vuraq 1. Buradan X bərabərdir 30 Newton. Deməli, bu qara rənglə göstərdiyim X 30 Newton'dur. 10 Newton sol tərəfdən aşağı çəkir, 30 Newton da sağ tərəfdən. Onda təcərilmə bərabərdir. Bu ikisinin cəmi, yəni 10 üstə gəl 30, bərabərdir 40 Newton. Bu da açıq suallardandır. Məsələn, 57-ci suala baxsaq eyni qaydada. Burada isə 10-un qolu 4-dür. Ona görə 4 vuraq 10 bərabərdir x vuraq 1-dir. Bu birisi alınacaq 40 Newton. Gərilməni tapanda 40-ın üstə 10 gələrsiz verəcək 50 Newton. İndi isə 58-ci testə baxırıq. Deyir ki, kütləsi 12 kilogram olan çubuq O nöqtəsindən keçən üfüqə ətrafında fırlana bilir. Tir üfüqü vəziyyətdə saxlayan elastik yayın uzanması 2 cm olarsa, yayın sərtliyin hesablayın. İndi burada baxırıq öncə, bu tirə 2 qüvvə təsir edir. Aşağıya doğru çəkir ağırlıq qüvvəsi və ağırlıq qüvvəsinin uzunluğu qolu, məsələn, deyək ki, bura A-dır və yuxarıya doğru çəkir F elastikliyi, elastikliyin qolu isə 2A-dır. Onda yenə momentlər qaydasını əsasən yazsaq, MJ vurulsun, yəni ağırlıq vurulsun, A bərabərdir F elastiklik vurulsun ya da F elastikliyin əvəzində ilə başlanıcıdan KX yazım. KX vurulsun 2A. Buradan A-ları ixtisar apardım və K-nı tapsam K bərabərdir MJ bölünsün 2X. Çünki burada yanında 2 var idi. Kütləsi 12 kilogramdır, bu verir 120 Newton. 120 bölünsün 2 vuraq X-dəki 2 cm-dir, yəni 2 vuraq 10 üstü, mənfi 2, ya da 2 metr. 4 eləyir, 120-nin 4-ə böləndə verir 30 vuraq 10 üstü 2, çünki mənfi yuxarı çıxanda müsbət eləyir. Bu da verir 3 vuraq 10 üstü 3, yəni 3 kilonewton bölünsün metr. Yayın sərtliyi bu qədərdir. Yəni 3 kilonewton bölünsün metrdir. İndi isə test 13-ə baxırıq, səhifə 115-də. Burada bizə deyir ki, tərpənən blok vasitəsilə cisimi sabit sürətlə qaldırmaq üçün ipin sərbəst uzuna F qüvvəsi tətbiq olunur, tərpənməz blokla. Bu cismi tərpənən blok vasitəsilə qaldırdıqda nə qədər qüvvə tətbiq edilməlidir? Biz də bilirik ki, tərpənməz blok qazanc vermir, yəni bu tərpənməz blokdur. Burada bir M kütləlidir. F qüvvəsindən qaldırılır. Tərpənən bloksa F bərabərdir. MJ bölünsün 2-dir. Yəni 2 dəfə qazanc verir. Ona görə də əgər tərpənməz blokda F ilə qaldırıqsa, tərpənən blokda F bölünsün 2. Yəni 2 dəfə az qüvvə tətbiq etməklə qaldıra bilərik. Bir də 16-cı testə baxırıq. 16-cı testdə tərpənməz blok verib. Deməli, burada bir də tərpənən blokla tərpənməz blok qarışdırırsa, həmişə tərpənməz blok yuxarı bərk edilir, yəni bir yerə bərk edilir. Tərpənən bloksa özü yüklə bir yerdə hərəkət edir. Deməli, 16-cı sualda F qüvvəsində verib, deyir ki,
Kütləsi 20 kilogram olan cisim tarazlıqdakı F qüvvəsinin modulunu hesablayın. Biz də bilirik ki, tərpənməz blok qüvvədə qazanc vermir və F bərabərdir MJ-dir. Kütləsi 20 kilogram olduğuna görə 20-ni də 10-a vururuq. 200 Newton. Yəni sürtünmə qüvvəsi də nəzərə alınmadığı halda belə hesablanır. Sonra test 18-ə baxırıq. Səhifə 116-da tərpənməz blok vasitəsilə M kütləli yükü şaqil yuxarı yönəlmiş A təcili ilə H hündürlüyə qaldıranda dartı qüvvəsinin gördüyü işi hesablayın. İlk öncə yadınızda qalsın ki, tərpənən tərpənməz blok olmanın nasıl olmayaraq, yəni sadə mexanizmlərin heç biri işdə qazanc vermir. Amma A təcili ilə yuxarı qaldırarsa, bunun çəkisi M, J üstə gəl A-dır. Görülən iş isə A bərabərdir. M, J üstə gəl A vurulsun H-dır. Yəni, Y bəndidir. Sonra test 22-yə baxırıq, səhifə 116-da. Burada isə, deməli, yüklər, yük blok sistemi kömək ilə bərabər sürətlə qaldırır. İpin sərbəst uzun sürəti 20 cm bölək saniyə, yəni 0,2 metr bölək saniyə olarsa, 10 saniyə müddətində yükün qalxdığı hündürlüyü hesablayın. 22-ci sualda fikir verirsə, bir tərpənən blok, bir dənə də tərpənməz blok var və biz bilirik ki, tərpənən blokda İpin sürəti yükdən 2 dəfə böyük olur. Yəni, əgər ipin sürəti 0,2-dirsə, V yük bərabərdir. 0,2 bölünsün 2, bu da verir 0,1. Digər tərəfdən də qalxdığı hündürlük, yükün hündürlüyü H bərabərdir. V yük vurulsun T-dir. Yəni, 0,1-i də vururuq 10-a 1 metr. Və yaxud da elə birbaşa 0,2-ni 10-a vurub 2-yə bölə bilərdik. Çünki tərpənən blok olan sistemdə H yük bərabərdir H ip bölünsün 2-dir. Yəni, yükün sürəti, təcili və yer dəyişməsi, yəni qalxdığı hündürlük ipdən 2 dəfə kiçik olur. İndi isə test 28-ə baxırıq. Səhifə, deməli, 116-da. Burada verir ki, kütləsi 100 kilogram olan yük blokun köməklə bərabər sürətlə qaldırılır. İpin ucunun sürəti 1,4 metr bölək saniyə yerini dəyişirsə, nə qədər müddətdə yükün potensial enerjisi 14 kilojoul artar. Bu tərpənməz blok olduğuna görə yüklə ipin sürəti eynidir və burada biz potensial enerji indüstrü Y potensial bərabərdir MJ H-dir. Buradan H-ı tapsaq, Y potensial bölünsün MJ, yəni 14 kilojoulun yerinə 14 mini bölürəm, deməli, minə. Çünki kütləsi 100 kilogram, J-də 10-dur, buradan alındı 14. Əgər H 14-dürsə, H da bərabərdir VT-dir. Buradan T-ni tapsam, 14-ü bölürəm 1,4-ə, bu da verir 10 saniyə. Deməli, 10 saniyə müddətində yükün potensial enerjisi 14 kilojoul artmışdır, yəni C bəndidir. İndi isə test 33-ə baxırıq, səhifə 117-də. Bu sualda deyir ki, kütləsi 100 kilogram olan yük blokun köməklə bərabər sürətlə qaldırılır. İpin sərbəst uzun sürəti 0,6 olarsa, yükün kinetik enerjisini hesablayın. Burada tərpənən blok olduğuna görə V yük bərabərdir. V ip bölünsün 2-dir. Yəni 0,6-nı bölürəm 2-yə, verir 0,3. Sonra yükün kinetik enerjisi Y kinetik bərabərdir. M V yükün kvadratı bölü 2-dir. Bu da bərabərdir. Kütləsi 100 kilogram. 0,13-ün kvadratı verir 9 bölünsün 2. 9-u da 2-yə böləndə 4,5 joul. Yəni C bəndi. Sonra test 37, səhifə 117-də. Test 37-də deyir ki, blokun köməyi ilə burada tərpənməz blok verib. Deyək uşaqlar. Deməli, tərpənməz blok verir və deyir ki, blokun köməyi ilə 1000 kilogram kütləli cisimin kinetik enerjisi bərabər sürətlə qaldırılan 1000 kilogram kütləli cisimin kinetik enerjisi 20 joul olarsa, ipin sərbəst ucunun sürətini hesablayın. Buradan M kütləli yük asıb və F qüvvəsindən qaldırır. Tərpənməz blok olduğuna görə zaten ipin sürəti yükün sürətinə bərabərdir və biz burada kütləni verib M bərabərdir 1000 kilogram. Y kinetik bərabərdir 20 joul. V-ni tapsaq, V bərabərdir kök altda 2 Y kinetik bölünsün M-dir.
Çünki Çin etkin düsturu MV kvadratı bölü 2'dir. Bu düsturdan tapırıq. Buradan da alıram kök altta 2 vurulsun 20 bölünsün 1000. Bunları ixtisar aparsam %4. %4'dan da çıxır 10'da 2. 0 10'da 2 metr bölü saniye. Yine deyirəm, tərpənməz blok olduğuna göre yükün sürəti de ipin sürətinə bərabərdir. Yəni D bəndidir. Sonra 39-cu testə baxırıq. Deyir ki, yük blokun köməklə bərabər sürətlə qaldırılır. 39-cu testə deməli, tərpənən blok verib. Bərabər sürətlə qaldırılır. İpin sərbəst uzunluğu 7 saniyə müddətində 2,8 metr qalxarsa yükün sürətini hesablayın. Deməli, T bərabərdir 7 saniyə. H ip bərabərdir 2,8 metr. Onda buradan V ipi tapsa 2,8-i bölürük 7-yə verir 4, 0,4 metr bölək saniyə. İpin sürəti 0,4-dürsə V yük bərabərdir V ip bölünsün 2-dir. Yəni 0,4-ü 2-yə bölürük 0,2 metr bölək saniyə. Bu da verir A bəndi. Sonra test 43-ə baxırıq, səhifə 118-də. 43-cü testdə potensial tərpənməz blok var kömək ilə bərabər sürətlə qaldırılan yükün potensial enerjisi dəyişməsinin ipin sərbəst ucunun yer dəyişməsindən asılığı verilib, yəni yer potensialın H-dan asılığı verilib və burada da 6 metrdə 120 12 metrdə isə 240 verib və bizdən yer dəyişməsi modulası qrafı verib yükün çəkisini hesablayın deyir. Zaten tərpənməz blok olduğuna görə elə P vurulsun H, yəni MGH-dir. P vurulsun H bərabərdir, Y potensialdır. Buradan da P-ni tapsaq, məsələn 240 bölünsün 12, bu da verir 20 Newton. 43-cü sualdır. Bu da Y bəndi oldu. Sonra test 45-ə baxırıq. Deməli, səhifə 118-də. Kütləsi 15 və 20 kilogram kütləli cisimlər blokdan asılmışdır. Blokda ip arasında yaranan sürtünmə qüvvəsini hesablayın. Sistem sükunətdədir. Əgər M1 15-dirsə, deməli, buradan aşağıya doğru çəkən 150 Newtondur. Buradansa aşağıya doğru 200 Newton çəkir. Çünki 20 kilogram. Əgər sistem tarazlıqdadırsa, deməli, blokda sürtünmə qüvvəsi var. Və buradan F sürtünmə bərabərdir. Böyük qüvvədən, yəni 200-dən kiçik 150-ni çıxıram, verir 50 Newton. Deməli, 50 Newtonda blokda sürtünmə var ki, sistem tarazlıqda qalır. Cavab C bəndi oldu. İndi isə səhifə 118-də 46-cı testə baxırıq. Burada deyir ki, 100 kilogram kütləli cisim tərpənməz blok vasitəsilə 6 metr yüksəkliyə bərabər sürətlə qaldırıldı. Bu zaman ipin sərbəst uzunluğuna tətbiq olunan qüvvəni və yer dəyişməni hesablayın. Bu 46-cı sualda tərpənməz blok olduğuna görə F bərabərdir MG-dir, yəni 100 kilogram verir 1000 Newton, plus da S yer dəyişmə, yəni ipin yer dəyişməsi yükün yer dəyişməsinə bərabərdir. S yükə bərabərdir. Bu ip olsun. Bu da bərabərdir 6 metrdir. Yəni 46-cı sualda cavab oldu 1000 və 6 metr A bəndi. 47-ci sualda isə 200 kilogram kütləli cisim tərpənməz burada da tərpənməz blok vasitəsilə 4 metr yüksəkliyə bərabər sürətlə qaldırılıb da ipin sərbəst ucuna tətbiq olunan qüvvəni soruşur. Yəni yenə eyni sualdır. Mən fikirləşdim tərpənən olar, ikisi də tərpənməz blokdur. 47-də də 200 kilogramdırsa F 2000 Newton olacaq və yer dəyişmə eyni olacaq, yəni 4 metr. Bu da verir A bəndi. İndi isə 48-ci suala baxırıq. 48-ci sual deyir ki, cisim blokun köməyi ilə bərabər sürətlə qaldırılır. İplərin sərbəst uzunluğuna tətbiq olunan qüvvələri müqayisə edin. Şəkildən də gördüyümüz kimi hər ikisi bu eyni cisimlərdir və hər ikisi tərpənməz blokdur. Tərpənməz blok qüvvədə qazanc vermir. Blokun ölçüsünün dəyişməsi bir şeyi dəyişməz. Çünki burada da qüvvələrin qolu eynidir. Yəni 3 yer buradırsa burada 3 yerdir. Eyni ilə bura erdirsə burada erdir. Yəni F1
bərabər F2-yə. Yəni, D bəndi. İndi isə test 49-a baxırıq, səhifə 118-də. Kütləsi M olan yük tərpənməz blok vasitəsilə şaquli yuxarı yönəlmiş J bölü 2 təcillə qaldırılır, ipin sərbəst üzrünə tətbiq olunan qüvvəni tapır. Onda əgər F bərabərdir, A təcili ilə yuxarı gedirsə və A bərabərdir, J bölünsün 2-dir. Onda F bərabərdir, M, J üstə gəl A. Bu da bərabərdir, M vurulsun, J üstə gəl, J bölünsün 2. Bu da verir 1,5 MJ. Yəni, B bəndi. Sonra test 52-yə baxırıq, səhifə 119-da. Blokun köməyi ilə 52-ci testdə tərpənən blok verib. Deməli, V sürətinə qaldırılır. 60 kilogram kütləli yük bərabər sürətlə qaldırılır. İpin sürəti V ip bərabərdir. 0,5 metr bölək saniyədir. Və 8 saniyə müddətində yuxarıya doğru hərəkət etdirir. Cismin potensial enerji dəyişməsini hesablayın. T bərabərdir 8 saniyədir. Əgər ipin sürəti 0,5 isə, deməli V yük bərabərdir. 0,5-i 2-yə bölürəm, bu verir 0,25. Onda H bərabərdir VT-yə görə 0,25 vurulsun 8, bu da verir 2 metr. Y potensial bərabərdir MJH-dir. 2 vurulsun 10 vuraq 60, çünki kütləsi 60 kilogramdır. Bu da eləyir 1200 joule, yəni 1,2 kilo joule. Dəyişmə dediyinə görə başlanğıc potensial enerjini 0 götürmüşəm. İndi isə səhifə 119-da 55-ci testə baxırıq. 55-də yenə tərpənən blok verir və verir ki, blokun köməyi ilə deməli 700 kilogram kütləli yük, bu 700 kilogramdır, bərabər sürətlə qaldırılır. İpin sərbəst uzunluğu sürəti 0,4-dür. Yəni, V-ip bərabərdir 0,4 olarsa, nə qədər müddət ərsində yükün potensial enerjisi 14 kilojoul olar. İpin sürəti 0,4 isə V yük bərabərdir 0,10, deməli 2-dir. Bunu öncədən qeyd edirik, çünki yükün sürəti 2 dəfə kiçikdir. Sonra Y potensial bərabərdir MJH-dan. H-ı tapsaq, Y potensial bölünsün MJ-dir. Potensial enerjini verib 14 kilojoul, yəni 14.000. 700-ü də 10-a vuranda bu verir 7.000. Bu da alınır 2 metr. T-ni tapanda T bərabər də H bölünsün V-dir. 2-ni də 0,2-yə böləndə verir 10 saniyə. Yəni 10 saniyə müddətində yükün potensial enerjisi 14 kilojoul artır. Bu da verir Y bəndi. İndi isə 56-cı testə baxırıq. 2 blokdan asılmış ipin uclarında 150 qram və 200 qram kütləli yüklər asılmışdır. Bloklar arasındakı ipdən asılan kütləli yük hansı kütləli yük asmaq lazımdır ki, sistem tarazlıqda qalsın. Öncə bu 150 qramı 15, yəni deməli 0,15 kiloqramdır və MJ-yə görə hesablasaq 1,5 newton buradadır. 200 qramsa 2 newtonsa buradadır. Və bunlar bir-birinə perpendikulyar olduğuna görə ortadakı F, buradakı F-i tapsaq, F bərabərdir. Kök altda F1-in kvadratı üstə gəl F2-nin kvadratı. Yəni, kök altda 1,5-in kvadratı 2,25 plus 2-nin kvadratı 4. Kök altda 6,25. Buradan da çıxır 2,5 newton. 2,5 newton da M bərabərdir F bölünsün J-dir. Yəni, 2,5-i də 10-a böləndə 0,25 kilogram. Yəni, 250 qram. Burada bloklar hər kisi tərpənməz olduğuna görə qazanc olmur. Və qüvvə bu düsturuna tapılır. Sonra da qüvvəni J-yə bölərək asılmış üçün kütləsini tapırıq. Yəni, 250 qram Y bəndidir. İndi isə test 58-ə baxırıq. 58-ci testdə tərpənən blok verilib. Və bizə deyir ki, tərpənən blok vasitəsilə
F qüvvəsi. Burada deməli F bərabər 120 ton qüvvə tətbiq etməklə kütləsi 20 kiloqramlı yükü tərpənən blok vasitəsilə müəyyən hündürlüyə qaldırılır. Blokun kütləsi 3 kiloqram olarsa, yəni burada verilənləri qeyd eləsək, F bərabərdir 120 Newton, sonra M bərabərdir 20 kiloqram, M blok 3 kiloqram, F sürtünmə bərabərdir suala. Burada blokun kütləsi nəzərə alındığına görə, öncə 20-nin üstə 3 gəlirəm, 23 eləyir. 23 kiloqram da 230 Newton deməkdir. 230 Newtonun normalda 115 Newtondan qaldırmaq olar. Amma burada 230 bölünsün 2, üstə gəl F sürtünmə bərabərdir 120 yazıram. Və buradan F sürtünməni tapsam, 120-dən çıxıram 115-in, verir 5 Newton. Yəni sürtünmə qüvvəsi 5 Newtona bərabərdir. A bəndi. İndi isə test 59-a baxırıq. Burada deyir ki, linkin tarazda qalması üçün ipin sərbəst uzuna hansı F qüvvəsi tətbiq etmək lazımdır. Öncə linkdə baxıram. Burada linkin çəkisi nəzərə alınmır. Yükün asıldığı yerin qolu 1-dir. Yəni 60 Newton, 6 kilogram 60 Newtondur. 60 buradadır. Digər tərəfdən də buradakı F qüvvəsinin qolu linkə görə 3-dür. Yəni linç 3 dəfə qazanc verir. Tərpənən blok da 2 dəfə qazanc verdiyinə görə ümumi bu sistem, bu ikisi 6 dəfə qazanc verir. 6 dəfə qazanc verdiyinə görə 60-ı bölürəm 6-ya verir 10 Newton. Deməli 10 Newton qüvvə tətbiq etməklə sistemi bu yükü qaldırmaq olar bu sistemdə. İndi isə test 60-a baxırıq səhifə 120-də. Burada linç və tərpənən blokdan ibarət sistem qüvvədə neçə dəfə qazanc verir? Öncə linkin qazancına baxırıq. M yükünün qolu 2-dir. Buradan çəkən qüvvənin qolu isə 6-dır. Deməli, blok 3 dəfə qazanc verir. 6 bölünsün 2 dəfə. Tərpənən blokda, daha doğrusu linç 3 dəfə qazanc verir. Tərpənən blokda 2 dəfə. Və ümumi qazancı tapanda bu qazancıları bir-birinə vurduq. 3 vurulsun 2 bərabərdir 6 dəfə. Sistem 6 dəfə qazanc verir. Test 63-ə baxırıq. Test 63-ə cədvəl şəklində verib. Deməli, K blokunda 200 Newton qüvvə tətbiq etməklə 160 Newtonluq bir cismi qaldırmaq olur və sürtünmə qüvvəsi 40-dır. Ona görə də K bloku tərpənməz blokdur. Çünki tərpənməz blokda F bərabərdir P üstə gəl F sürtünmədir. L blokunda isə 75 Newton qüvvə tətbiq etməklə 120-ni qaldırmaq olur. Yəni, L tərpənən blokdur. L tərpənən blokdur və burada da F bərabərdir. P bölünsün 2, üstə gəl F sürtünmədir. 120-ni 2-yə böləndə verir 60, 60-ın da üstə 15 gələndə verir 75. Digər tərəfdən də ipin sərbəst ucunun yer dəyişməsi 4 metr verilibsə, hər ikisində 4 metrdir. Çünki tərpənməz blokda yük 4 metr qalxırsa, ipdə 4 metr qalxır. Amma tərpənən blokda yük 4 metr qalxırsa, deməli deməli 8 metr. Üzr istəyirəm. İp yük 2 metr qalxırsa, ip də 4 metr qalxır. Digər tərəfdən də burada görülən işi 800 joul və bir də faydalı işi verib. Görülən iş üçün deməli faydalı işi 240 olan tərpənən blokdadır. Görülən iş 800 joul olansa tərpənməz bloka aiddir. Yəni görülən işi tapmaq üçün sadəcə tam işi tapmaq üçün 200-ü vururuq 4-ə verir 800. A bərabərdir. F vurulsun S-dir. 200-ü vururuq 4-ə verir 800. Digərində isə F qüvvəsi 75 Newtondur. 75-i də vururuq. Bir dəqiqə uşaqlar. F qüvvəsi 75 Newtondur. 75-i də vururuq. Deməli, burada faydalı işi soruşur. Faydalı işi də tapanda 75. Yəni, sürtünmə qüvvəsini nəzərə almadan, çünki faydalı iş dediyinə görə
Burada sürtünmeli qüvvəsi nəzərə alınmır. Bu A tam idi. Amma A faydalı bərabərdir. P vurulsun H-dir. H-ı 4 metr götürmüşdük. P-si də 60 Newton idi. Yəni sürtünmə nəzərə alınmasa 60-ı da 4-ə vuranda verir 240 joul. Yəni faydalı şey 240 joula bərabərdir. İndi isə test 65-ə baxırıq. Səhifə deməli 120-də. Burada da şəkillər verib. Mən şəkilləri burada hamısını çəkməyəcəm. Sadəcə birinci şəkildə 2 dəfə qazanc verir. Çünki bir dənə tərpənən və bir dənə tərpənməzdən ibarətdir. Amma çəkək ki, daha yaxşı başa düşəsiniz. Deməli burada tərpənməz blok və bir dənə də tərpənən blok verib. M1-i verib 12 kilogram. Deməli 2 dəfə qazanc verir. 120-ni 2-yə böləndə 60 Newtondur. Sonra ikinci də eyni ilə bir dənə tərpənən və bir dənə tərpənməz blokdan ibarətdir. Sadəcə fərq ondur ki, burada yüklərin kütlələri fərqlidir. İkinci yükün kütləsini isə verib 8 kilogram. Bu da 82-yə bölürəm 40 Newtondur. Üçüncüdə isə ikisi də tərpənməz bloklardır. Bu üçüncünün birləşməsi çox maraqlıdır. Yəni bloklar ikisi də bərk edilib. Ona görə burada sistemdə qazanc olmur. Bu şəkildədir. Sistemdə qazanc olmadığına görə üçüncüdə 9 kilogram asılıb 90 Newtondur. Deməli, birinci oldu 60 Newton, F1 bərabərdir 60 Newton, F2 bərabərdir 40 Newton, F3 bərabərdir 90 Newton. İndi buradakı deməli, sistemlərə baxsaq, buna uyğun gələn birinci oldu 60, ikinci 40, üçüncü də 90. Yəni, Y variantı uyğun gəlir. İndi isə test 66-ya baxırıq, səhifə 121-də. Burada deyir ki, birinci çubuq və çəkisi P olan yük tarazlıqdadır. Sapın gərilmə qüvvəsi T və çubuğa təsir edən ağırlıq qüvvəsi nəyə bərabərdir? Burada tərpənməz blok olduğuna görə, əgər bura P idisə, deməli, buradan da P qüvvəsi ilə yuxarı çəkir. Digər tərəfdən ağırlığın qolu 2-dir, bununsa qolu 4-dür. Deməli, F ağırlıq vurulsun 2 bərabərdir, P vurulsun 4. Buradan alırıq ki, F ağırlıq bərabərdir, 2 P-yə. Digər tərəfdən də buradakı T gərilmə qüvvəsi aşağı çəkən qüvvələrin cəmi olduğuna görə T gərilmə bərabərdir, P üstə gəl P, yəni 2 P-yə bərabərdir. Sonra səhifə 121-də 74-cü testə baxırıq. Bu testdə bloklar sistemi vasitəsilə, yəni bir tərpənən, bir tərpənməz blok verib. Burada bloklar sistemi vasitəsilə qaldırılan yük qaldırılır. Yükün yerə nəzərən sürəti, yəni V yük bərabərdir 0,4-dür. İpin sərbəst ucunun yükə nəzərən sürətini tapın. Burada tərpənən blok olduğuna görə ipin sürəti 2 dəfə yükdən böyük, yəni 0,8-dir. Bir də ki, yük yuxarıya doğru qalxır 0,4-lə, ip də aşağıya düşür 0,8-lə. Sürətlər də əks olanda toplanır. Ona görə də V ip yük bərabərdir 0,8 üstə gəl 0,4 1,2 metr bölək saniyə. Yenə qeyd edirəm, yük yuxarı qalxıb ip də aşağı düşdüyünə görə sürətlər əks oldu və toplandı. İndi isə səhifə, deməli, 121-də 75-ci testə baxırıq. Burada bir dənə birinci şəkildə tərpənməz blok verib. Bilirik ki, tərpənməz blok qüvvədə qazanc vermir. Sonra ikinci şəkildə bir tərpənən və tərpənməz blokdan ibarət polispat verib. Burada da bir dənə tərpənən blok olduğuna görə 2 dəfə qazanc verir. Üçüncü şəkildə isə 2 dənə tərpənən blok verib. 2 dənə tərpənən blok olduğuna görə üçüncüdə isə 4 dəfə qazanc verir. Deməli, bu 2 dəfə, bu da qazanc vermir. Yəni, 1-ə uyğun gəlir A, 2-yə uyğun gəlir B və 3-ə uyğun gəlir D variantı. İndi isə test, deməli, yeni başlığa baxırıq, mali müstəvi. Mali müstəvi də sadə mexanizmlərdən biridir. Test 3-ə baxırıq, səhifə 122-də. Burada deyir ki, M kütləli cismi bir mali müstəvi üzrə bərabər sürətlə
hündürlüyə qaldıranda F qüvvəsi tətbiq olunur. Həmin cismi 2 mal müstəvi üzrə qaldıranda hansı qüvvə tətbiq etmək lazımdır? Buradan baxırıq ki, 2-nin uzunluğu birincidən 2 dəfə çoxdur. Deməli, ikinci 2 dəfə çox qazanc verir. Çünki mal müstəvinin qazancı L bölünsün H-dir. 2 dəfə çox qazanc verdiyinə görə qüvvəni 2 dəfə azaldır. Yəni F bölünsün 2 olacaq. Yəni əgər birinci mal müstəvidə 100 Newtonla qaldırırdıqsa, ikinci də 50 Newton qüvvə tətbiq etməklə qaldıra bilərik. 6-cı suala baxırıq. 6-cı sualda da 2 mal müstəvi verib. Birinci mal müstəvi deyir, 1.5 dəfə qazanc verirsə, ikinci mal müstəvinin uzunluğu 2 dəfə çox olduğuna görə, bu L1-dir, bu 2L1-dir. Deməli, ikinci 2 dəfə çox qazanc verəcək. 1.5-də 2-yə vururuq, 3 dəfə C variantı. Sonra test 9-a baxırıq. Burada link və mal müstəvi üçün Euler-Venn diagramı verib. Deməli, sadə mexanizmdir hər ikisi. Bu link, bu da mal müstəvi. Sonra işdə qazanc vermir hər ikisi. Heç bir sadə mexanizm işdə qazanc vermir. Tərpənməz dayaq ətrafında fırlanan 5 cisimdir. Bu linkə aiddir. Uzunluğu hündürlüyə nisbəti dəfə qazanc verir. Bu da mal müstəviyə aiddir. Böyük qolun kiçik qola nisbəti dəfə qazanc verir. Linkə aiddir. Yəni 3, 5, 1, 2, 4 bu da verir B variantı. İndi isə test 11-ə baxırıq. Eyni səhifədə sadə mexanizmlər verib və qazancları müqayisə edəcək. Birinci bir dənə mal müstəvi verib. Burada alfanı 30 dərəcə verib. Bilir ki, mal müstəvi 1 bölək sinus alfa dəfə qazanc verir. 1 bölək sinus 30-da 2-də 1-dir. Bu da verir 2 dəfə. Yəni, mal müstəvi 2 dəfə qazanc verir. 1-ə uyğundur. Birinci mal müstəvidən gedir söhbət. 1-ə uyğundur. D variantı. İkinci tərpənməz blokdur. Qazanc vermir. 2-yə uyğundur. B variantı. Üçüncü isə bura H, bura 3H-dir. Uzunluğu hündürlükdən 3 dəfə böyük olduğuna görə 3 dəfə qazanc verir. Çünki L bölək H dəfə mal müstəvi qazanc verirdi. Üçüncüyə də C variantıdır. Oldu uşaqlar. Bacardıqca qısa müddət ərzində bəzi əsas testləri izah etməyə çalışdım. Yenə də ola bilər ki, tələsgənlikdən hansısa səhvləri edim. Hansısa səhvlər olsa və yaxud da test izah etmədiyim başqa testlər qalıbsa, sırf bu mövzuya aid, zəhmət olmasa mənə yazarsınız. Sağ olun.